Xəbər verdiyimiz kimi, Rusiya Prezidenti Vladimir Putin Donetsk və Lugansk Respublikalarının dırnaqarası müstəqilliyini tanımaq barədə fərman imzalayıb. Bu fərmandan sonra bir çox dövlətlər Rusiyanın Ukraynadakı separatçıları dövlət kimi tanımasına təpki göstərib. Avropa Birliyi, NATO, ABŞ və Qərbin başqa dövlətləri bu addımı pisləyən bəyanatlar Rusiyaya qarşı yeni sanksiyaların anonsunu verib. Belə ki, Danimarka və Latviya Rusiyanın bu addımını pisləyib, Avropa İttifaqını Rusiyaya qarşı sanksiya tətbiq etməyə çağırıb. Avropa İttifaqı Rusiyanın separatçıları tanıması qərarına reaksiya vermək üçün fövqəladə sammit keçirmək qərarına gəlib. Böyük Britaniyada Rusiyanın bu addımını pisləyib. Latviya Xarici İşlər Nazirliyi Latviyanın bugün Ukraynaya tank əleyhinə raketlər göndərəcəyini açıqlayıb. İsveçdə Rusiyanın bu addımını pisləyib və sanksiya tətbiq etmək lazım olduğunu bildirib. NATO-nun baş katibi Rusiyanın bu addımını pisləməklə kifayətlənib. Almaniyada həmçinin Rusiyanın separatçıları tanımasını pisləməklə kifayətlənib. Biden ABŞ vətəndaşlarına separatçı respublikalara investisiya qoymağı, onlarla ticarət etməyi və onların layihələrini maliyyələşdirməyi qadağan edən, eləcə də o yerlərə investisiya fəaliyyəti göstərən istənilən hüquqi və fiziki şəxsə qarşı sanksiyalar elan etməyə imkan verən fərman imzalayacağı haqqında bəyanat verib. Həmçinin ABŞ, Rusiyanın beynəlxalq öhdəlikləri kobud şəkildə pozmasına cavab olaraq tezliklə əlavə tədbirlər görəcəyini bildirib.